Çox hörmətli tamaşaçıları, gözəl sənərimizdən salamlayıram. Bu günləri sənərimizin çox istedadlı şairləri ilə görüşümüz olacaq. İnşallah növbəti çəkilişlərimizdə də sənərimizin çox gözəl qələm sahiblərini təqdim edəcəyik, tanıyacaq və tanıdacaq şairlərini təqdim edirəm. Ümid Sadə Əruz yanrında həqiqətən də çox gözəl şeirlər yazır. Böyük oxucuları. Bağışla Allah. Mənlər çox incidir məni. Bu dəfə məni yox, bizi bağışla. Sən bizi ümidvar olmağa çağır. İlahi, biz bükək dizi bağışla. Sən mənə öyrətdin xatırlamağı, mən də xatırladım hər olanı da. Sən mənə öyrət ki, unutmağı da. Bir ömür unudum şər olanı da. İlahi, bezmədim sınağından. Qoy, qəlb isti bəlada dəm alsın biraz. Hər günüm sevincə qurban olmasın. Ömrümü dərd, möhnət, qəm alsın biraz. Axı sən bilirsən necə olacam. Sanıram özümü özüm tapıram. Nə yaxşı dərd seçə bilirəm çəkim. Nə yaxşı dərdimə çözüm tapıram. Bəzən təqdirinə dil uzadıram. Bu ölçü biçimi bağışla Allah. Çölümü yalandan bəzəyə bildim. Sən mənim içimi bağışla Allah. Sən mənim içimi bağışla Allah. Təşəkkür edirəm. Sağ ol, çox sağ ol. Növbəti sözü sənərimizin çox dəyərli şairi Etibar Qocaya verirəm. Etibar Qoca, buyurun, siz də şeiri səsləndirin. Çox sağ olun müəllim. Mən də təşəkkürümü edirəm. Minnətdarlığımı bildirirəm. Həm bu təşəbbüsü göstərdiyiniz üçün çox sağ olun. Həm də bizi belə tanıtdırmağa və tanımağa çalışdığınız üçün. Təşəkkür edirəm çox. Bir qadın görürəm saçları beyaz. Çiyninə yüklənib yükü dağların. Bir məzar görürəm mərmər daşından. Yaman bəzəklidir kökü dağların. Bir ata görürəm qətti bükülmüş. Ağzında dili də yorğun düşübdü. Elə bir yarpaq payız gəlməmiş. Qırılıb ağacdan solğun düşübdü. Bir gəlin görürəm üzü yaşmaqlı. Bir gəlin görürəm üzü yaşmaqlı. Saçların daramaq yadına düşmür. Başı dərdlərinə elə qarışıb sevincin yaşamaq yadına düşmür. Bir uşaq görürəm, kiçik qızcığaz. Qəlbində arzular, sinəsi qəfəz. Bir uşaq görürəm, oğlan uşağı. Soruşur anacan, atam hanı bəs? Bir ana görürəm, bir ana vətən. Vətənin dadına çatıb evladın. Sən də bir anasan, daha razılaş. Anası qoynunda yatıb evladın. Təşəkkür edirəm şair. Var olun. Allah sizə var olsun şair. Salyan əhlini salamlayıram. Aqibətiniz xeyir olsun. Allah sizlərə, hər birinizə xeyir versin. İnşallah sözün, qüdrətin hər bir insanlara, söz sevərlərə çatdırmağı özümüzə borc bilirik. Bu səbəbdən Elgün Qabiloğlu Zavadov müəllimin təşkilatçılığı ilə, xüsusi təşəbbüsü ilə belə bir layihəyə qədəm qoyuruq inşallah. Bu münasibətlə sizə ilk şeirimi təqdim etmək istəyirəm. Ev işləri ilə cəng edir günüz qadın, səhər qadın. Alırmı dincin evdə söylə sonda bir qədər qadın. Uşaqların da qayğısını çəkir, böyüklərin də o. Olur günün sonunda acizanə bir təhər qadın. Şükür ki, bəxş edibdir qayğıkeş birin Xuda sənə. Yığışdırıb, silib, təmizləyib, yuyurmu hər qadın? Qadın çəkəndə zəhmət evdə hamı tərif eyləyir. Olur hər evdə bir saatlı qali bir nəfər qadın. Nədən qadınların dəyərli olduğun düşünmürük. Nəinki fani mülkə, yüz behişdə bir dəyər qadın. Xəyalı bir dodaq gülüşdür, gözlərində gülmür heç. Xəyal edir olar zamanla bəlkə bəxtəvər qadın. Unutmuşuqmu Məryəmin, Xədicənin şərafətin. Xatırla müjdələndi cənnət ilə ey bəşər qadın. Ümid, o madərin sevən oğullar anlayar səni. Nə cür ilahi bəxşidir yanında mötəbər qadın. Nə cür ilahi bəxşidir yanında mötəbər qadın. Rıza Ulutürkün torpağından. Əli Səməd Kürün, mərhum şair Həsən Kürün torpağından
Çəlyan şəhərindən salamlayıram hər kəsi. Bir şeir səsləndirəcəm, hansı ki Həsən Kür də çox sevirdi o şeirimi. Hər dəfə onu, bu şeiri məndən səsləndirməyimi istəyirdi. Ocağımız sönməz heç vaxt, bayrağımız enməz heç vaxt. Haqq yolundan dönməz heç vaxt, əbədidir yolu Türkün. Haram olub yuxu bizə, sanki dikan batır gözə. Uyğurlardan düz Təbrizə uzanıbdır qolu Türkün. Əbədidir yolu Türkün. Can alıb can verənləri, torpağa qan sərənləri, igid olan ərənləri olar dəli, dolu Türkün. Əbədidir yolu Türkün. Mən halaldan yoğrulmuşam, etibarlı, mərd olmuşam, torpağında doğulmuşam. Xəlil Rıza, Ulu Türkün, əbədidir yolu Türkün. Sağ olun.